Salam, hər vaxtınız xeyir olsun. Bugün videoda üzdə və əllərdə olan quru dəridən danışmaq istəyirəm. Hansı ki, atopik dərilər sizdə qaşınmalar yaradır, allergik reaksiyalar yaradır, müxtəlif atopik səpkilər yaradır, ondan sonra ləkələr və çillər yaradır. Bu mövzu ilə mənə çox yazırdılar xanımlar ki, bu mövzuda bir neçə video paylaşdığıma baxmayaraq hətta yenə yazırdılar ki, əziyyət çəkirik və forumlara girdim, araşdırdım ki, görüm maraqlı nələr var. Və sonra Siberiyandan İradə xanımdan soruşdum. Bunu gördüm, ondan sonra düzü soruşdum. Çünki mən bunun videosunu çəkməyi fikrim yox idi. Başqa bir məhsulu çəkmək istəyirdim. Daxili orqanlar üçün olan məhsulu idi o. Qaraciyər üçün daha doğrusu. Və İradə xanım deyir ki, həqiqətən çox alınır. Və bütün Siberian səhifələrinə də girdim xanımların. İstifadə edən xanımlardan soruşdum. Buna kedr yağı da deyirlər, hidrofil yağı da deyirlər. Belə bir şeydir. 200 millidir və qiyməti 20 manat 20 qəpikdir. Hansı ki, qablaşdırma həqiqətən çox keyfiyyətlidir. Yadınızda saxlayın, bir məhsulun qablaşdırılması keyfiyyətli olursa, bu firmanın belə deyək də, öz məhsullarına və özünə elədiyi hörməti birbaşa göstərən bir şeydir. Və demək ki, odur ki, həmin firmanın məhsulları deməli çox keyfiyyətlidir zaten. Ona görə də o, onun daxilində və xaricində özünü göstərir. Bax, belə bir şeydir. Belə başından, indi mən açmıram, o başından basmadı. Və bu sizin dərinizdə olan quruluğu tamamilə aradan qaldırır. Bunu skrin eləyin, kedr yağı. Bu sizin dərinizdə olan quruluğu tamamilə aradan qaldırır. Həmin o atopik dəridə yaranmış qabıqlanmanı aradan qaldırır. Ondan sonra səpkilənməni, ləkələnməni, çilləri aradan qaldırır və s. aradan qaldırır, dərini təmizləyir, dərini yeniləyir. Ki bunun istifadə qaydası gündə 2-3 dəfə istifadə edə bilərsiniz. Üzünüzə yağı qoyub 1 dəqiqə ərzində masaj eləyirsiniz. Mütləq şəkildə qəşəng dərindən masaj eləyirsiniz və 1 dəqiqənin tamamında yağı isti suyla yuyursunuz, təmizləyirsiniz. Və ondan sonra dərinizdə olan təravətlənməni görəsiniz. Bir də mən bir haşiyə çıxım sizdən. Paylaşdığım Siberian videolarına mən baxıram ki, çox diqqət var və ona görə də mən bu məhsulları daha çox paylaşmağa çalışıram. Sağ olsun İradə xanım da məhsul göndərərək mənə təmin eləyir məhsulla və bu bir növ maddi dəstəkdir, çünki mən özüm pul verib almıram da, 20 manat 20 qəpikdir bu. Hər videoya görə mən pul vermirəm, İradə xanım özü mənə göndərir və mən də çəkib paylaşıram. Əgər İradə xanımla bu məhsulların satışınınla məşğul olub, İradə xanımla məhsul götürüb satıb pul qazanmaq istəyirsinizsə, İradə xanıma da zəng eləyə bilərsiniz və yaxud özünüz də alıb istifadə edirsiniz, çünki xüsusilə qabaqdan da artıq yay gəlir. Və istilər düşür, isti havalarda quru dərilərdən çox əziyyət çəkəsiz. Ona görə də nəmləndirici olaraq çox sizə yaraya biləcək bir şeydir. Xüsusilə yay fəslində bu sizə çox lazımlı bir vasitədir. Həm sifariş vermək üçün, həm də İradə xanımla işləmək üçün siz 051-706-9111 və 070-815-3435 nömrəsinə İradə xanıma zəng eləyə bilərsiniz. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın. Sağ olun.